Hər kəsə salam dostlar, kanalıma xoş gəlmisiniz. Bu gün mən sizlerle böyük ölçülü tort üçün qlazur resepti hazırlayacam. Qlazuru bişirəcəyim qaba 3 xörəq qaşıq çəkər tozu əlavə etmişəm. Sonra isə üzərinə 3 xörəq qaşıq kakao əlavə edirəm. Sonra isə üzərinə 1 xörəq qaşıq qarğıdalı nişastası əlavə edirəm. Siz qarğıdalı nişastası əvəzinə 1 xörəq qaşıq undan da istifadə edə bilərsiniz. Quru ərzaqları yaxşıca qarışdırıram. Sonra isə üzərinə bir stəkan süt əlavə edib yaxşıca təpa qalmayacaq şəkildə qarışdırıram. Glazura parlaqlıq verməsi üçün bir xörəq qaşığı duru yağ da əlavə edirəm. Qazın üzərində qaynayıb qatılaşana qədər bişirirəm. Artıq glazuramız qatılaşmaya başlayır. Qatılaşdıqdan sonra üzərinə bir xörəq qaşığı kərə yağı əlavə edirəm. Siz istəsəz bu arada kərə yağı ilə birlikdə bir bilet qəşəqlə də istifadə edə bilərsiniz. Mən bu gün şokoladdan istifadə etmədim. Qeyd etdim ki, şokoladsız da çox dadlı alınır. Qeyd etdim ki, qlazuru ocaqdan götürərkən tortun üzərinə əlavə etmədim. Bir az gözlətdim ki, qlazurun ilk istiliyi çıxsın. Qeyd etdim ki, qlazur soyuduqdan sonra daha da qatlaşır. Gördüyünüz kimi, çox gözəl, parlaq bir qlazur alındı. Əgər bəyəndinizsə, siz də hazırlayıb yoxlayın. Glazuru tökdüyüm tort isə böyük ballı tortdur. İnşallah bu ballı tortun üzətinə gələn videoda sizlerle bölüşəcəm. Əgər bəyəndisiniz, bəyən düyməyə basmağı, kanalıma hələ də abone değilsinizsə mənə dəstək üçün və yeni videolardan anında xəbərdar olmaq üçün kanalıma abunə olmağı unutmayın. İzlədiyiniz üçün hər kəsə təşəkkür edirəm. Sağ olun, salamat qalın.